olan adlarını çəkmirəm, amma məmurlardan çəkərdim. Mədəniyyət Nazirinin müavini dövlət büdcəsini taladı. Bir ildən biraz artıq vaxtı çıxdı. Yeni klinika rəhbəri milyonlarla pul yedi. Bir ildən artıq çıxdı. Amma elə insanlar var ki, həqiqətən də gün yoxdur. Qırağdan sanki elə görünür, bunlar İlham Əliyevi çox sevdiyinə görə həbsdədir. Yəni, belə bir reallıq ola bilərmi sizcə ölkədə? Bəy, bilirsiniz necədir? Müxaliflərin deyirsiniz ki, niyə həbsləri uzun çəkir, günahı olmuyor. Amma çəkdir. Günahı... Yox, üzr istəyirəm. Sərt tənqid edənlərin həbsi uzun çəkmir. Amma ölkə başçısına dəstək verənlər daha belə həm günahsız gedir, həm də uzun. Mən sizi anladım. Ümumiyyətlə, Azərbaycan dövləti yaltaq adamları sevmir. Azərbaycan dövləti istəyir ki, bunun belə deyək, tərəfdarı da mərd olsun, kişi olsun. Yaltaq olmasın. Bunun düşmanı da mərd olsun, kişi olsun. Çünki istənilən məsələdə Azərbaycanın bir milli mental düşüncəsi var da. Hər şey qırmızı xətlə ölçülməlidir. Bugün o məmurlar, Əli Həsənovun mavini, o Vüqardır və digərlərdir. Bunlar bəllidir ki, ömür boyu quyruq buluyub, əlini üstə qoyub, yaltaqlıqla məşğul olan şəxslər həbsdə bir ildə qalmalıdır, beş ildə qalmalıdır, hələ artıqlaması ilə. Akif Çovdar olsun, general olsun, Mövlud Şıxaliyev olsun, keçmiş milli təhlükəsizlik nazirinin mavini. Yəni kim olur olsun, hansı general olsun. Qardaş, bunlar yaltaqlıqla bu vəzifədə oturublarsa, onlar elə yaltaq kimi elə axıra qədər cəzalarını çəkməlidirlər və artıqlamasıyla çəkməlidirlər. Amma bu günləri mərdi meydana vuruşan, siyasi ambisiyaları olan müxalif qüvvələr niyə də tez buraxılmasın? Adam mübarizədədir. Adam yəni bilirsiniz ki, həbs həyatı çox ağır bir dönəmdir. Həbs həyatı çox çətin bir dönəmdir. Adam sözünü deyib həbs olunursa, əgər mən belə şey görməmişəm, bəzən mən çox şeydə, praktikalarda görürəm ki, bəzən o insanların əksəriyyəti əyri yolda ilə olan insanlardır. Sadəcə olaraq özlərini bir siyasiləşdirib, bəzi bir ambisiya irəli sürürlər və altdan-altdan da o qanunsuz işlərini görə bilirlər. Və bu günləri həmin hakimiyyət, Azərbaycan hakimiyyəti və Azərbaycan dövləti yaltaqlara qarşı mövqeyi bir mənalıdır. Sən vəzifədə olub yaltaqlıq edirsənsə, sən elə həbsdə də artıq qalmalısın. O birilərindən daha çox qalmalısan ki, sən nümunə olmalısın. Yəni bu qədər. Ona görə də müxalif düşərgədə olan insanlar tez həbsdən azadlığa çıxması, bunu mən normal hesab edirəm. Çünki Azərbaycan dövləti görür ki, bu adam mücadilə aparır, adamın itirəcək bir şey yoxdur, adamın maddi dəstəyi yoxdur, ailəsində sosial rifah aşağıdır, canı ilə əlləşir, ailəsinin xəstəliyi var. Nəyə görə də Azərbaycan dövləti bunları tez həbsdən azad eləməsin? Çünki Azərbaycan dövləti və Azərbaycan hakimiyyəti, cənab prezident çox humanistdir. Cənab prezident görür ki, həqiqətən də ki, bir kəsin sosial rifahınla bağlı, yaşayışınla bağlı, xəstəliklə bağlı, canınla bağlı hər hansı bir sıxıntılar varsa, cənab prezident dərhal o şəxsləri əff edir. Və bu da, bunu siz özünüz də gördünüz və bunu mediada görür ki, həmin şəxslər azadlığa buraxılmasında cənab prezidentin çox böyük bir rolu var. Və Azərbaycan dövlətində mövqeyi var. Təşəkkür edirik, Fad bəy. Mən sizə təşəkkür edirəm. Suallarımızı cavablandırdınız. Dostlar, bir daha diqqətinizi çatdıraq ki, bugün bizim qonağımız Milli Fədailər Hərəkətinin sədri Fuad Muradovdur. Uzun müddətdən sonra çətin də olsa bizimə tapdıq, suallarımıza cavab almağa çalışdıq. Bizi izləməkdə davam edin. Yenidən gündəmdə olan mövzular və önəmli simalarla müzakirələrimizi davam etdirərik. Çox sağ olun, Fuad bəy. Təşəkkür edirəm, Cavid bəy. Bütün izləyicilərinizə də minnətdaram. Hər kəs TV 8-də olsun gözü. Çalışırız ki, biz tez-tez Azərbaycan gündəmində bağlı biz tez-tez canlı yayınlar edə çıxış edək. Çox təəssüflər olsun ki, Cavid bəy, bu günlər Türkiyə seçkilərlə bağlı bir ifadə səsləndirmədi, fikir səsləndirmədi. Amma yaxın zamanlarda mən ümid edirəm ki... Onu seçkidən sonra, ya da seçkiyə bir gün qalmış danışarım. Tamam o zaman. İnşallah nə zaman desəniz. Sağ olun, təşəkkür edirəm, minnətlərəm. Var olasınız. Təşəkkür. Sağ olun, sağ olun.